Baxın əzizlərim, insan həyatı əhdlərdən, peymanlardan və insanın verdiyi sözlərdən ibarətdir. İnsanın Allah-u Teala qarşısında bir öhdəçiliyi, Peyğəmbər qarşısında bir öhdəçiliyi, imamı qarşısında bir öhdəçiliyi, cəmiyyət qarşısında bir öhdəçiliyi, bunların hamısının qarşısında insanın verdiyi bir söz var, bağladığı əhd var, peyman var. İnsan həyatının totalı ibarətdir əhdlərdən, peymanlardan və insanın verdiyi sözlərdən. İnsanın dəyərində məhz bu verdiyi sözlərə, bağladığı əhd, peymanlara sədaqəti təyin edir. İnsan bağladığı əhdə, peymana nə qədər sadiqdirsə, verdiyi sözə nə qədər vəfalıdırsa, dəyəri bir o qədər çoxdur. Əhdinə, peymanına vəfalı olmayan, verdiyi sözə sadiq olmayan insan dəyərsiz insandır. Ona görə də biz Quran ayəsində, Tövbə surəsinin 12-ci ayəsində oxuyuruq, Mütəala Allah buyurur, əgər onlar əhd peyman bağladıqdan sonra öz antlarını sındırsalar və sizin dininizə tənə vursalar, fəqatilu əimmətəl kufr. Siz küfr başçılarla vuruşun, onlarla mübarizə aparın, onları cəmiyyətdən uzaqlaşdırın. Niyə? İnnəhum la əymanə ləhum. Çünki onların verdiyi sözlərin, bağladığı əhdlərin, peymanların heç bir əhəmiyyəti yoxdur. Çünki onlar sözlərinin ağası deyirlər, sözlərinin yiyəsi deyirlər, sözlərinin əri deyirlər, sözünün əri olmayan, sözünün yiyəsi olmayan, əhdinə, peymanına sadiq olmayan şəxsləri küfr başçıların cəmiyyətdən uzaqlaşdırın, onlarla mübarizə aparın. Baxın, onlarla mübarizənin, onlarla vuruşmağın səbəbini demədi onlar dinsizdirlər, onların imanı yoxdur. İman demir, əyman deyir. Onların antları yoxdur, yəni sözlərinin yiyəsi deyirlər, antlarının yiyəsi deyirlər, əhdlərinin, peymanlarının yiyəsi deyirlər. Demir onların imanı olmadığı üçün, demir onlar bitpərəst olduğu üçün, onlar müşrik olduğu üçün, onlar kafir olduğu üçün onlarla mübarizə aparın, onlarla vuruşun. Buyurun, onlar sözlərinin yiyəsi olmadığı üçün. Onlar əhd peymanlarına sadiq olmadığı üçün, əhd peymanların sındırdıqları üçün onlarla mübarizə aparın, onları cəmiyyətdən uzaqlaşdırın. Çünki əhdinə peymanına sadiq olmayan insan, əhdinə peymanına vəfalı olmayan insan, sözünün əri olmayan insan, sözünün yiyəsi olmayan insan, hər gün bir söz verib onu sındıran insan cəmiyyətə yararsız insan. Cəmiyyətə zərərli insandır. Onunla mübarizə aparın, onunla vuruşun, onu cəmiyyətdən uzaqlaşdırın. Baxın, bizim verdiyimiz sözlər var. Allah qarşısında bir söz vermişik, Peyğəmbər qarşısında bir söz vermişik, imamımız qarşısında bir söz vermişik. Hər gün imamımızla beyət təzəliyirik, deyirik, əhd duasında oxuyuruq, Allahümmə inni ucəddidu ləhu fi səbihəti yəvmi həzə və mu'iştu min əyyami əhdən və əqdən və bəyətən ləhu fi unuqi lə əhul ənhə və lə əzul əbədə. İmam zamanla biz beyət edirik ki, Xudaya, biz hər gün deyirik ki, Xudaya, biz onunla olan beyətimizi təzəliyirik. Onunla olan, hər gün beyət təzəliyəsən. İmamınla, imam zamanla hər gün beyət təzəliyəsən, amma onun zuhur prinsiplərinə uyğun olmayan addımlar atasan, bu beyətə, bu əhdə, peymana xəyanətdir. Haqq dartısı olan imamla hər gün beyət təzəliyib, amma haqsızlıq eləmək, haqsızlığın kənarında olmaq, bu əhdə, peymana xəyanətdir, bu verdiyin sözə xəyanətdir. Ədalət carçısıyla hər gün beyət bağlayıb, hər gün onunla beyət eləmək, ədalət carçısıyla hər gün beyət təzəliyib, amma zülmün, zalimin kənarında olmaq, ona xidmət göstərmək bu əhdə peymana xəyanətdir. Ona görə insan həyatı əhd peymanlardan ibarətdir. Kərbəla faciəsində, Kərbəla müsibətində, Aşura müsibətində. Baxın, İmam Hüseyn əleyhissalam başı üzərinə gəldiyi hər bir şəhidin başı üstündə bu ayəni oxuyur və minəl mümininə ricalun sədəqu ma ahədullah aleyh. Möminlərdən bir dəstə kişilər var ki, onlar Allah Taala ilə bağladıqları əhdə, peymana sadiq oldular. Fəminhum mən qəda nəhvəh və minhum mən yenə.
əhdədir və məbəddə təqdir. Baxın, əhd peyman üzərinə imam işarə eləyir. Buyur, möminlərdən bir dəstə kişilər var ki, onlar Allah Taala-la bağladıqları əhdə peymana sadiq oldular. Xoş insanların halına ki, Allah-la bağladıqları, Peyğəmbərlə bağladıqları, öz imamına bağladığı əhdə peymana, öz imamına verdiyi sözə sadiq oldular, vəfalı oldular. Xoş o insanların halına. Aşura gecəsində onda ki, İmam Hamın çağırdı, birinci Bəni Haşimi çağırdı, Həzrət Abbas qabaqda gedə-gedə, ləbbeyk, ləbbeyk, ya Hüseyin, ləbbeyk deyə İmam Hüseyin ə.səlamın xeyməsinə gəldi. Dedi, nə demək istəyirsən? Dedi, sözüm budur, istəyirəm sizinlə əhdimi, peymanımı təzələyim, beyəti təzələmək istəyirəm. Ondan sonra bir söz dedi, dedi ki, onların mənimlə işi var, gedmək istəyirsə gecənin qaranlığını fürsət bilin, gedin burdan. Özünüz gedmirsiniz, özünüz qalırsınız, gecənin qaranlığını fürsət bilin, xanımlarınızı çatdırın Bəniyə Səd tayfasına. Qoy əmnəmanlıqda olsunlar. Əli İbn-i Məzahir adında bir nəfər var, soruşdu ki, Yəbnə Rəsulullah, qadınları niyə apara? Qadınlarımızı niyə Bəniyə Səd tayfasına çatdıraq? İmam Hüseyin ə.səlam buyurdu ki, sabah Peyğəmbər əhli əyalı, Peyğəmbərin qız gəlini, Peyğəmbərin, mənim, bizim qadınlarımız sabah əsir düşəcəklər. İnni əxafu ələ nisaikum, mən sizin qadınlarınızın əsir düşməkdən qorxuram. İstəmirəm sizin qadınlar əsir düşsün. Odur gecənin qaranlığın fürsət bilin, qadınlarınızı, xanımlarınızı çatdırın Bəni Əsəd tayfasına. Qoy əmnəmanlıqda olsunlar, qoy onlar əsir düşməsinlər. Əli İbn-i Məzahir deyir, Peyğəmbər balasının xütbəsindən sonra gəldim, xeyməyə daxil olanda həyat yoldaşı ilə oradaydı Əsədiyyə. Deyir, gördüm, Əsədiyyə məni təbəssümlə, güləruzlə qarşıladı. Dedim, təbəssümün səbəbi nədir? Dedi, axı, mən eşitdim o Fatimənin qərib balası sizə xütbə oxuyurdu, sizə möizə deyirdi, sizə nəsiyyət eləyirdi. Amma xütbənin axırında bir səsküy oldu, mən eşitmədim o Fatimənin qərib balası xütbənin sonunda nə dedi. Əli İbn-i Məzahir deyir, Fatimənin qərib balası dedi, gecənin qaranlığın fürsət bilin, qadınlarınızı, xanımlarınızı çatdırın Bəni Əsəd tayfasına. Dedi Əli İbn-i Məzahir, bu xanım Əsədiyyə. Dedi Əli İbn-i Məzahir, sən nə dedin? Dedi, heç hazırlaş, hazırlaş səni gecənin aparım Bəni Əsəd tayfasında əmnəmanlıqda qoyun. Bunu eşidən Əsədiyyə dizlərin atdı yerə, başladı zar-zar ağlamağa. Dedi, və mə ənsəftəni, ya Əli İbn-i Məzahir. Bir sözlə desək, insafın kəsilsin Əli İbn-i Məzahir. İnsafın kəsilsin. Sən necə razı olarsan ki, Peyğəmbərin qız gəlini əsir düşsün, amma sənin xanımın, sənin qadının əmnəmanlıqda yaşasın. Sən necə razı olarsan ki, Peyğəmbərin qız gəlinin başından məzər asalar, amma sənin xanımın, qadının əmnəmanlıqda yaşasın. Sən necə razı ola bilərsən ki, Peyğəmbərin qız gəlinin üzərindən ziynətlərin açsınlar, birinin qulağından sırğasını qoparsınlar, ziynətlərin açsınlar, amma sənin xanımın, sənin qadının əmnəmanlıqda yaşasın. Əli İbn-i Məzahir, insafın kəsilsin, sən necə razı ola bilərsən ki, sabah Peyğəmbər huzuruna üzü ağ gedəsən, amma biz xanım Zəhranın huzurunda üzü qara qalaq. İnsafın kəsilsin, mən hara aparırsın. Bunu eşidən Əli İbn-i Məzahir,
Gəldi imam, ağlaya-ağlaya gəldi İmam Hüseyin Əleyhisselamın xeyməsinə. Dedi, Əsədiyyə belə deyir, gedmək istəmir. Peyğəmbərin balası İmam Hüseyin Əleyhisselam, o Fatimənin qərib balası əllərin qaldırdı göyə dua elədi Xudaya. Bunlara dünya və ahirətin xeyrin nəsib elə.